Salam, bugünkü dərsimiz koridorun proqramında vizit kartı ve barkodun hazırlanmasıdır. Gördüyünüz kimi karşımda müxtəlif vizit kartlar vardır. Bugün onlardan hər hansı birinin yığılmasını sizin için göstereceğim. Bildiğimiz kimi vizit kartların ölçüsü standart 90-50 olur. Ancaq Amerikan ölçüsü isə 89-51 olur. Beləliklə başlayaq vizit kartımızın yığılmasına. Deməli, ne edirik? Alətlər qutusunda bu alətə daxil oluruq, birincini seçirik və siçan sol düyməsini basılı tutaraq kvadrat çəkirik. Mən ekran daha yaxşı görünməsi üçün onu yaxınlaşdırmışam. İndi vizit kartımıza rəng verək. İstədiyiniz rəngi buradan seçib rəng verə bilərsiniz. Mən kənar və orta hissəsini eyni rəngdə etdim. İndi siçanı sol düyməsini basılı tutaraq yuxarıya doğru çəkirik və siçanın sağ düyməsini həmin məqamda vururuq. Aha, indi bu hissəyə rəng verəcək. Bu hissəni də rəngləyək. Belə bir rəng verdim. Siz də öz zövqünüzə uyğun rəng verə bilərsiniz. Sonra bu hissəyə istəyirəm fon verim. Fon vermək üçün nə etmək lazımdır? Alətlər qutusundan daxil oluruq bu hissəyə. Birincini seçirik. Sonra buradan siçan sol düyməsini basılı tutaraq sola doğru, sağdan sola doğru çəkirik və kölgə effekti veririk. Artıq effektimiz hazırdır. Əgər istəsəz, sol hissədən də belə bir figur çəkə bilərik. Yenə siçanın sol düyməsini basılı tuturuq və gətiririk sağdan sola doğru. Yenə də siçanın bu məqamda sağ düyməsini vururuq. Ancaq sol əlimizi çəkmədən. Aha, yenidən buna rəng verəcəyik. Əgər istəsəz, bu hissəyə də fon verə bilərsiniz. Daxil oluruq birinciyə və bu hissədən siçanın sol düyməsini sıxaraq yuxarıya doğru çəkirik. Artıq bu hissəyə də fon vermiş olduq. İndi isə burada ad yazaq. Bura yazırıq. Misal üçün biz diş klinikasının vizikasını arzırıq. Nur Dental yaza bilərik. Nur Dental. Bunun ölçüsünü bu hissədən kiçildə bilərik. Siçan sol düyməsi ilə. Rəngini də dəyişə bilərik. Mən qara rəng etdim. Nur Dental. Sonra bu hissədə həmin şəxsin soyadını və adını qeyd edəcəyik və peşəsini yazacaq. Buradan yazıram stomatoloq. Bunu kiçildirəm biraz ölçüsünü. Əgər istəsəniz, bunu yəni kursiv də yaza bilərik və başqa formalarda bu hissədən seçə bilərik. Müxtəlif, yəni burada bizə formalar təqdim edir. Yəni öz zövqünüzə uyğun seçə bilərsiniz bunu. Sonra bu stomatoloq sözünü biraz ortaya doğru gətirirəm. Yəni vizit kartın orta hissəsində görünüş olsun. Yenidən davam edirik stomatoloqun ad və soyadını qeyd etməyə. Olsun İbrahimov Kənan. Bunun da adını, rəngini dəyişə bilərik, formasını dəyişə bilərik. Bu hissəni biraz kiçildirəm. Siçanın sol düyməsini basılı tutaraq bu yan hissələrdən, yəni içəriyə doğru çəksək artıq ölçüsü kiçilir. Və istədiyimiz yerə bunu yəni keçirdə bilərik. Gördüyünüz kimi hərəkət etdirə bilirəm siçanın sol düyməsi ilə basılı tutub çəkdikdə. Və aşağı hissədən telefon nömrəsini qeyd edəcəm. Tel yazırıq bu hissəyə. Shift düyməsini basılı tuturam. 6 rəqəmini basıram 2 nöqtə yazmaq üçün. Oradan qeyd edirəm nömrəni. Sonra yenə digər hər hansı bir nömrəni qeyd edirəm. Yenidən və bunun ölçüsünü kiçildəcəm.
İstəsəz bu hissəni də kursiv yaza bilərik hamısını. Burada da qeyd edirik sıçanı sol düyməsi ilə. Basılı tutacağıq. Birinci i hərfin qarşısında kursoru vururuq. Sıçan sol düyməsi ilə basılı tuturuq. Qeyd etdikdən sonra kursiv edirik və yazımız forması dəyişildi. Yenidə bunun ölçüsünü kiçildə bilərik. Və hər hansı bir şeyi qeyd etmək istəyirsinizsə, sıçanın sol düyməsini köçürmək istədiyi bir sözün birinci hərfin qarşısına qoyursunuz, qısa yolla Ctrl-C edirsiniz və sonra yapışdırmaq istədiyiniz yerə gətirib Ctrl-V edirsiniz. Vizit kartımız bu formadadır. Əgər biz istəsək, stomatoloq sözünü biraz sağa doğru çəkə bilərik. Sonra İbrahimov Kənan sözünü də biraz sağa doğru çəkə bilərik, görünüşün daha yaxşı alınması üçün. Yenidən telefon nömrəsi olan hissəni də sağa doğru çəkdim. İndi isə bu hissədə ünvanı yazacağıq. Ünvanı yazırıq. 2 nöqtə shift basılı tutaraq altı gəmiriyoruz. Yazırıq sonra Nərimanov rayonu. Nərimanov rayon. Rayon. Ələsgər Qaybov. Əsgər Qaybov. Sonra bunu biz kiçildəcəyik ölçüsünü. Bunun ölçüsünü kiçildikdən sonra biraz aşağıya doğru çəkirəm. Və yerləşdirirəm telefon nömrəsi olan hissənin alt hissəsində. İndi isə bura şəklin gətirilməsini göstərim sizin üçün. Şəkli necə gətirəcəyik? Səhifənin boş yerində sıçanın sağ düyməsini vururuq. Import daxil oluruq. Buradan şəklimiz olan hissəyə daxil oluruq. Mənim şəkillərim buradadır. Mən RU yazılan şəkli, yəni import edəcəm, gətirəcəm vizit kartıma. Sıçan sol düyməsini basılı tutaraq aşağıya doğru çəkirəm. Şəklim artıq vizit kartın üzərinə düşdü. Biraz ölçüsünü dəyişdirirəm. Kölgə vermək də olar şəkilə. Bu zaman nə etməliyik? Alətlər qutusundan bu alətə daxil oluruq. Birincini seçirik. Kölgə vermək istədiyimiz hissədə sıçanın sol düyməsini basılı tutaraq bu hissəyə doğru çəkirik. Mən sağa doğru istəyirəm kölgə effekti düşsün, ona görə sağa doğru çəkirəm. Artıq kölgə effektimizi də vermiş olduq. Digər bunu əlavələr də etmək olar. WhatsApp-ın, elektron poçtun, yəni onların da ikonunu gətirib yerləşdirmək olar bura. Belə də vizit kartımız hazırdır. Sonunda bütün sıçan sol düyməsinin hamısını bunu qeyd edir və seçmə alətini vururuq və yenidən bunu biz hərəkət etdirə bilərik. Ancaq biz bunu qeyd edib birləşdirməsəydi, yalnızca hansı hissəni çəkəcəksə, o hissə hərəkət etdirəcək. Artıq biz birləşdirdiyimizə görə vizitkanı istədiyimiz yerə hərəkət etdirə bilərik səhifədə. Vizitkamız hazırdır. Beləliklə keçək barkodun hazırlanmasına. Deməli, biz daxil oluruq objektə, buradan insert, sonra buradan barkod və ya ştirk kod bölməsini seçirik. Daxil olduq. Daxil olduqdan sonra belə bir qarşımıza barkod açılır. Buradan istənilən biz göstəricini seçə bilərik. Misal üçün, bunu seçək. Bu zaman bura biz 7 nömrəli, 7 rəqəm yazmalıyıq və ya sizə barkod verilibsə rəqəmlər bura daxil edə bilərsiniz. İndi hər hansı mən özümdən qeyd edəcəm rəqəmləri. Bura qeyd etdik, sonra bu hissəyə qeyd edəcək. Burada da 5 rəqəm qeyd etməliyik. Next. Daxil oluruq. Burada bunun hündürlüyünü, sonra enini, ölçüsünü dəyişmək olar. Ancaq mən dəyişməyəcəm. Sonra yenə next edirik. Bu hissədə biz bunun şriftini dəyişə bilərik. Ancaq bu formada bunu dəyişmək mümkün olmayacaq. Əgər başqa bir forma göstəricini seçsəkdik, o zaman biz onun şriftində dəyişiklik edə bilərdik. Finish etsək, artıq barkodumuz hazırdır. Aha, mən bunu yaxınlaşdırmışam, ona görə də tam ekranda görünür. Barkodumuz hazırdır, digər bir formasını da sizin üçün göstərim. Yenə Object, Insert, buradan Barkod daxil olduq. Daxil olduqdan sonra qarşımıza belə bir səhifə açılacaq. Buradan
Yenə hansı bir göstəricini istəyirsə onu seçə bilərik. Bunu seçdim. Burada mən 5 rəqəm yazmalıyam. Burada göründüyü kimi aşağı hissəsində rəqəmlərin sayını da göstərir. Next edirik. Burada biz bunu dəyişir edə bilərik. Millimetr, santimetr dəyişə bilərik. Sonra dip hissəsindən 423, 600, yəni seçimimizi edə bilərik. Etməsə, davam etsə, yenidən next düyməsini vururuq. Bu hissədə biz işarə qoysaq, bu zaman rəqəmlər aşağı hissədə görsənəcək. Əgər buradan işarəni biz götürsək, sadəcə bu rəqəmsiz bir barkod olacaq. Yenidən bura biz işarə qoyuruq. Sonra Next Text Above hissəsində buradan işarə qoysaq, yenidən barkodun rəqəmlər yuxarı hissəsində görsənəcək. Buradan biz müxtəlif göstəricilər seçə bilərik hər hansı. Bu hissədən isə bold, yəni qalın, müxtəlif buradan da göstəricilərin birini seçə bilərik. Bu hissədə isə burada bizə deyir sol hissəyə çəkim, yəni rəqəmləri barkodun. Sonra bu hissədə deyir sağ hissəyə çəkim. Yəni istədiyiniz ya və mərkəzdən, orta hissədən olsun. Beləliklə mərkəzdən, orta hissədən rəqəmlərimizi biz göstərdik. Finish etsək, bu barkodumuz da artıq hazırdır. Bugünkü dərsimizdə vizit kartın və barkodun hazırlanmasını öyrəndik. Beləliklə dərsimiz başa çatdı.